Lazımsız bir olduğumun bu dərəcədə olmasının heç fərqində deyilmişəm. Hər kəsdə çox şey axtara-axtara. Heç nəyin dəyərini bilməməyimdir mənim bəlam. Nə qədər hissiyatsız, nə qədər kütbeyin olduğumuzun acısını bax belə. Gic kimi gözlərimiz dolu küçələrdə kölgəmizlə ver-ver gəzəndə anlayırıq. Kədərimizi sevmək heç ağlımıza da gəlmir. Ona görə ki, kədərimiz belə saxtadır. Saxtakarıq. Saxtakarım. Zövqsüz yaşayan kitabasın. Sen donuzdan fərqin yoxdur. Bəs sözünü ağılı göstərdin. Bəs sən samanın oynadın. Sikdir. Bəs sözünü əclaf yerinə qoydun. Əclaf prototipi yaratdın. Anla bu nə ayət ki. Anla! Çoğaz əvi yüzünə girmişsin. Yaxşı. Unutma ki, mən gitsən, sən heç olacaqsan. Mən elə sənə, sənin içinə, sənin arzularına, sənin beyninə, sənin pensinə, sənin təxəyyülünə. Mən sən, dostum. Kim, işığı kim yandırdı, ay bu ilə. Aslan xərab, neymişsən bu qaranlıqda? Neymişsən sən burada? Nə qədər iyrəncsən sən? Arın, bu da qədər olacaq. Məhər mən ölmüşəm ki, sən masturbasiya sevinirsən. Qari. Anəş. Otur yanında, bura çox rahatdır. Sən doğrudan da xəstəsən. Dur, keçik otağa. Olan da olan bu da bu soğuk titrəşsən. Müqəddəs pensiman da olsun ki, vecmə də deyil. Gəl otur. Ondan bir masa ətrafında oturub pivədən qurtumladaraq, gözlərimlə baxıb danışmaq mənə çox xoşdur. Onu dinləmək, onu qucaqlamaq. Bilirsən ki, insanın ətri olan burnun ikinci hissəsində hiss olunur. Nə qədər ətir vurursan olur, o hissənin ətri dəyişmir. Və sənin ilk dəfə öpüşəndə ətri bu hissədən hiss elədi. Yaxşı. Yaxşı? Sən nə qədər soğuqqanlısan? Bilirəm. Hətta indi də. Səni sevmək zövq və rahatlıqdır. Bəlkə də o yanlış zaman deyərkən yanılmışam. Bəlkə də. Hə? Bəlkə də. Üzər ətdən mən belə eləyir. Neyş. Mən ərə gəlb, Fritə. Olsun. Yenə də yanındayım. Anı yaşayam.